Herkese selamlıyorum. Ben size Sabri Badran'ın Gazlı kəndindən yazıram. 5 nəfər bir ailə bir çöp evladımla beraber bir evde yaşıyoruz. Göstereceğim şəkildə diplomdur. Göstereceğim size diplomdur. Ve özüm Şamaxı Dövlət Regional Kollecini bitirmişim. Ve kollecde kıymetlerim de yüksek nəticələr olub. Ama çok təəssüf ki, hazırda heç bir işle təmin olunmamışım. Çok xahiş edirəm yardımsever şəxslərdən, rayonumuzun yardımsever şəxslərindən, o cümlədən ölkəmizdən xaricdə olan soydaşlarımızdan bizim imkansız ailəyə dəstək olsun. Hal-hazırda qaldığım ev, zəhmət olsun qaldığımız evi seçim. Bu qaldığımız ev hal-hazırda bu vəziyyətdədir. Bu bizim yaşadığımız ailənin, 5 nəfərli ailənin yaşadığı evdir. Bu vəziyyətdə ailə, 5 nəfərli ailə bu vəziyyətdə yaşayır, bu evdə yaşayır və zəhmət olmasa mən yeni tikdiyim evdə göstərim. Bu da mənim tikmək istədiyim, artıq 3 il bundan qabaq tikməyə inşasına başlamaq istədiyim evdir ki, hələ yarım çıxalar və çox xahiş edirəm yardımsever şəxslərdən. Müəyyən vəsait lazımdır ki, bu evin bütün bağlayaq, 5 nəfərli ailə, yəni çətin durumda qalan ailə, yağış yağarkən suyun içində qalan ailə və bu soyuqdan zərər çəkən valideynlər, o cümlədən körpə uşağım çətin vəziyyətdədir. Mən ona görə çox xahiş edirəm sizdən və yardımsever vətəndaşlarımızdan, o cümlədən bir daha qeyd edirəm, xarici olan vətəndaşlardan. Yəni işlə də təmin olunmaq istəyirəm. Əlimdə diplomum, yüksək nəticə ilə bitirdiyim Şamaxı Dövlət Regional Kollecinin diplomu əlimdə. Sadəcə olaraq hal-hazırda işləmirəm. İxtisasca özüm müəlliməm, idman müəllimiyəm. Yardımsever qardaşlarımız, bazılarımız, dostlar mənə yardım etsə, onlara həyatım boyu minnətdar olaram. Gördüyünüz əlimdə tutduğum zərf Kamal Cəfərovun, hörmətli millət vəkilimizin bizim ailəyə etdiyi dəstəkdir. 3200 manat pul vəsait mənim əlimdədir. Bizim evin təmiri üçün bu günləri məlumat aldım, öyrəndim. Tikinti materiallarının qalxması səbəbindən bizim evə təmir üçün 5400 manat vəsait lazım idi və o 5400 manat da bizim toplamaq üçün cəmi ortada 2200 manat vəsaitimiz var. Çox xahiş edirəm yardımsever şəxslərdən. Allah hər bir kəsdən razı olsun. Və bir daha bu çəkilişlə söyləmək istəyirəm Kamal müəllim sizə və Kamal müəllimə bu xeyirxah adında dəstək olan digər yardımsever şəxslərə təşəkkürümü bildirirəm, var olun. Və buradan xaricdə olan soydaşlarımıza, rayonun imkanlı şəxslərinə, o cümlədən imkansızın vəziyyətini bilib başa düşən dostlardan, qardaşlardan, dəyərli xanımlarımızdan, analarımızdan, bazılarımızdan dəstək istəyirəm. Çox xahiş edirəm bizim imkansız ailəyə dəstək olun ki, bu 2200 manat vəsaiti də qısa bir zamanda toplayaq və gördüyünüz bu imkansız vəziyyətdə yaşadığımız evdən çıxa bilək. Çox sağ olun.